Azərbaycanın dövlət xidmətlərində tətbiq etdiyi model korrupsiyanın qarşısının alınması üçün beynəlxalq təcrübədə ən yaxşı model kimi tətbiq edilir. Bu sözlər Prezident İlham Əliyevin Bakıda keçirilən İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin prokurorluq, ixtisaslaşdırılmış korrupsiyaya qarşı mübarizə qurumlarının rəhbərliyi və ombudsmanların 3-cü iclasına ünvanlandığı məktubundadır. Müraciəti Prezidentin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi Fuad Ələsgərov oxudu. Dövlət başçısı məktubunda bildirdi ki, İqtisadi Əməkdaşlıq Təşkilatının bu görüşünün Bakıda keçirilməsi də mühüm hadisədir və əməkdaşlığın daha da möhkəmlənməsinə töhfə verəcək. Azərbaycanın baş prokuroru Zakir Qaralov bildirdi ki, müasir dövrdə müsəlman dövlətlərinin siyasi və mədəni birliyə, tərəfdaşlığa ehtiyacı var. Azərbaycan bu istiqamətdə uğurla irəliləyir və müsəlman ölkələri ilə mehriban dostluğa əsaslanan qarşılıqlı münasibətlər qurur. O qeyd etdi ki, İqtisadi Əməkdaşlıq Təşkilatına üzv ölkələr arasında iqtisadi əlaqələrin möhkəmləndirilməsi çox vacibdir. Zakir Qaralov dedi ki, Azərbaycan bundan sonra da korrupsiya qarşı mübarizədə səylərini artıracaq. Azərbaycan açıq şəkildə bütün beynəlxalq təşkilatlara dəyərləndirmənin aparılması üçün şərait yaratdı və hər üç qurum tərəfindən Azərbaycan uyğunluq reytinginə layiq görülmüşdür. Bu deməkdir ki, Azərbaycan hökuməti şəffaf şəkildə fəaliyyət göstərir və korrupsiya hüquq pozmalarını aradan qaldırılması üçün asan xidmət kimi, elektron hökumət kimi bir çox sistemli institusional tədbirləri həyata keçirdir. İqtisadi Əməkdaşlıq Təşkilatı Baş Katibinin müavini Ələvi Səbzivari Azərbaycanı təşkilatın ən fəal üzvlərindən biri olduğunu söylədi. Bildirdi ki, antikorrupsiya tədbirləri təşkilatın gündəmində xüsusi yer tutur. Təşkilat üzv ölkələr arasında iqtisadi əməkdaşlığın daha da möhkəmləndirilməsi üçün qarşılıqlı işbirliyinin genişləndirilməsinə çalışır. Antikorrupsiya tədbirləri məhz bu prosesdə mühüm rol oynayır. Buna görə də antikorrupsiya fəaliyyəti EKO-nun işində vacib istiqamətlərdən birini təşkil edir. Üzv dövlətlər arasında bu sahədə sürətli inkişaf müşahidə olunur. Azərbaycan da bu baxımdan xüsusilə seçilir. Bu ölkədə korrupsiyaya qarşı mübarizə istiqamətində vahid və qətiyyətli məram nümayiş etdirilir. Beynəlxalq Antikorrupsiya Akademiyasının dekanı və icraçı katibi Martin Krotner isə akademiyanın beynəlxalq əməkdaşlıq məsələlərinə xüsusi diqqət ayırdığını və artıq 71 ölkəni bir araya gətirdiklərini bildirdi. Çox şadam ki, Azərbaycan bu təşəbbüsdə iştirak edir. İqtisadi Əməkdaşlıq Təşkilatının 10 üzvündən 6-sı akademiyanın da üzvüdür. 4 təşkilatı da üzvlüyə dəvət edirəm. Korrupsiya ölkələrə zorakılıq, qeyri-sabitlik gətirə bilər. Ona görə də ölkələrin iqtisadi inkişafında antikorrupsiya tədbirləri mühüm əhəmiyyət daşıyır. Qlobal çətinlikləri birlikdə həll etməyə çalışaq. Tək Azərbaycan deyil, İqtisadi Əməkdaşlıq Təşkilatının digər üzvləri ilə də əməkdaşlığa həmişə hazırıq. Azərbaycanın 1992-ci ildə üzv olduğu İqtisadi Əməkdaşlıq Təşkilatı 2004-cü ildən korrupsiyaya qarşı mübarizə sahəsində də səmərəli fəaliyyət göstərir. Qlobal cəmiyyətin inkişafına təkan verən EKO növbəti 25 il üçün öz qarşısına bir sıra mühüm məqsədlər qoyub. Orxan Bədalov, Feyruz Rəhimov, CBC.